Real Televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasında kütləvi peyvəndləşmə davam edir. Qeyd edim ki, ölkədə kütləvi peyvəndləşmə dekabr ayının 5-dən 2020-ci ildən başladı. Bu günə qədər isə ölkədə 2 milyon 342 min nəfərdən çox insan peyvənd olunub və qeyd edim ki, peyvənd olunan Rusiyalılara bu cür sertifikatlar verilir və sertifikatda qeyd olunur ki, Rusiyalı vətəndaş nə vaxt peyvənd olunub və sol hissədə isə həmin vətəndaşın ad, soyadı və doğum tarixi yazılır. Nəzərinizə çatdırmaq istərdim ki, Rusiya dünyada ilk dəfə COVID-19-a qarşı peyvəndi dövlət qeydiyyatından keçirən ölkədir və bu 2020-ci ilin avqust ayında baş verdi və Sputnik V peyvəndi qeydiyyatdan keçdi. Nəzərinizə çatdırmaq istərdim ki, bundan əlavə Rusiyada EpiVap Corona adlı peyvənd də qeydiyyatdan keçib və hazırda 3-cü peyvənd üzərində iş aparılır. Biz isə hazırda kütləvi peyvəndləşmə keçirilən məntəqənin önündəyik. Qeyd edim ki, Rusiyada dövlət xəstəxanalarından başqa insanların kütləvi şəkildə toplaşdığı məkanlarda, ticarət mərkəzlərində də bu cür peyvəndləşmə məntəqələri açılır. Və qeyd edim ki, Rusiyada peyvəndləşmə iki hissədə aparılır. İlk olaraq vətəndaş müraciət etdikdə peyvəndin bir hissə komponentləri insan bədəninə vurulur və yalnız 3 həftədən sonra, yəni 21 gündən sonra isə peyvəndin ikinci hissəsi insan bədəninə yeridilməkdədir. Nəzərinizə çatdırım ki, Rusiya Federasiyasında COVID-19 artıq bir ildən çoxdur ki, qeydiyyatda alınıb. İlk COVID-a yoluxmuş insan Rusiya Federasiyasında 2021-ci ilin 31 yanvarında qeydiyyata alınmışdı. Bu günə isə son statistik məlumatları diqqətinizə çatdırmaq istərdim. Belə ki, bir il ərzində Rusiyada 4 milyon 27 mindən çox insanın COVID-19-a yoluxduğu bildirilir və bir il ərzində ölkədə 78.687 nəfər bu virustan vəfat edib. Bir il ərzində sağalanların sayı isə 3 milyon 538 mindən çoxdur və bugünkü statistik məlumatları da diqqətinizə çatdırmaq istərdim. Qeyd edim ki, peyvəndləşmə başlayandan sonra Rusiya Federasiyasında COVID-19-a yoluxanların sayında azalma müşahidə olunmaqdadır. Belə ki, son sutka ərzində ölkədə 15 mindən çox insan COVID-19-a yoluxub. Bir ay əvvələ nəzər yetirsək isə bu peyvəndə yoluxanların sayı 30 mindən çox idi. Son sutka ərzində ölkədə 553 nəfər COVID-19-dan vəfat edib, sağalanların sayı isə 21.961 nəfər kimi göstərilir. Və nəzərinizə çatdırmaq istərdim ki, Rusiya Federasiyasında gün ərzində 90 minə yaxın insanın peyvənd olunduğu bildirilir və Rusiyanın Rospotrebnadzor təşkilatından da qeyd olunub ki, əgər bu gedişlə olsa, Rusiyada əhalinin 50%-nin peyvəndləşməsi üçün 2 ildən çox vaxt lazımdır və onu da xatırlatmaq istərdim ki, hər gün Rusiya Federasiyasında peyvəndləşmə prosesində artım müşahidə olunur və Rusiya Federasiyasında tək Rusiya vətəndaşlarından başqa bölkədə yaşayan və fəaliyyət göstərən xaricilər də peyvənddən istifadə edə bilərlər. Bunun üçün yalnız dövlət xidmətləri saytında qeydiyyatdan keçmək və lazımi məntəqəyə gəlmək lazımdır. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.